Salamlar, vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Səs televiziyasında 24 saat xəbərlər buraxılış efirdədir. Əvvəlcə günün xəbər başlıqlarına qısa nəzər salaq. Azərbaycanda zəlzələ baş verib. İstanbulun mərkəzində terror aktı törədən kamikadze qadının şəxsiyyəti müəyyənləşdirilib. Ötən gün sahil bağında baş verən qanlı olayın təfərrüatları məlum olub. Ağstafalı fermerlər havaların quraq keçməsindən narahatdır. Hindistan ətraflı, erməni silahlı bölmələri tərəfindən cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejim ümumilikdə 57 dəfə pozulub, qarşı tərəf cavab atəşi ilə susturulub. Yeni Azərbaycan Partiyasının Səbail rayon təşkilatının sədri Zahid Qarolov dünyasına dəyişib. Bu barədə Səs İnformasiya Agentliyindən Yeni Azərbaycan Partiyasında məlumat verilib. Məlumata görə Zahid Qarolov Almaniya xəstəxanalarından birində dünyasını dəyişib. Xatırladaq ki, Qarolov Zahid İbrahimoğlu 10 il 1934-cü ildə Gürcüstanın Başkeçid rayonunun Ormeşən kəndində anadan olub. Azərbaycan Dövlət Pedagoji İnstitutunun Fizika Riyaziyyat Fakültəsini bitirib, pedagoji elmlər doktoru, professordur. Respublikanın əməkdar müəllimidir. Yeni Azərbaycan Partiyası Siyasi Şurasının və İdarə Heyətinin üzvüdür. 1995-2005-ci illərdə Milli Məclisin deputatı olub. 1976-cı ildə Azərbaycan Elmi Tədqiqat Pedagoji Elmlər İnstitutunun direktoru təyin olub. Bir neçə dərslik və dərs vəsaitinin müəllifidir. Məşhur 91-lərdəndir. Yeni Azərbaycan Partiyası Səbail rayon təşkilatının sədridir. Allah rəhmət eləsin. Göranbay rayonunda zəlzələ baş verib. Azərbaycan Milli Elmlər Akademiyasının əzində Respublika Seismoloji Xidmət Mərkəzinin saytının xəbərinə görə bugün saat 10:44-də Gəncədən 41 km cənub-şərqdə Göranbay ərazisində zəlzələ qeydə alınıb. Zəlzələ hiss olunmayıb. Zəlzələnin maqnitudası 3.5, dərinliyi isə 10 km olub. Ötən gün İstanbulun mərkəzində terror aktı törədən kamikadze qadının şəxsiyyəti müəyyənləşdirilib. Terror aktını törədən qadının Elif Sultan Kalsen olduğu bildirilir. Onun Kocaeli Universitetinin tələbəsi olduğu və eyni zamanda Kocaeli vilayətində yaşadığı məlum olub. Türkiyədə terror aktı törədən qadının şəxsiyyəti məlum olub. Ötən gün İstanbulun mərkəzində terror aktı törədən kamikadze qadının şəxsiyyəti müəyyənləşdirilib. Milliyyət qəzetinin xəbərinə görə terror aktını törədən qadının Elif Sultan Kaysen olduğu bildirilir. Kaysenin Kocaeli Universitetinin tələbəsi olduğu və Kocaeli vilayətində yaşadığı məlum olub. Onun 2012-ci ildə İstanbul Ədliyyə İdarəsi qarşısında təşkil edilən mətbuat konfransına qatıldığı da məlum olub. Haber 7 telekanalının hüquq mühafizə orqanlarına istinadən yaydığı məlumatda isə deyilir ki, polis bölməsində partlayış törədən Elif Sultan Kaysen cinayət törətdiyi yerə gələrkən taksidə özünü rus kimi qələmə verib. Telekanalın məlumatına görə Kaysen taksi sürücüsü ilə həm söhbətində qadını göstərərək hamilə olduğunu deyib. Xatırladaq ki, yanvarın 6-sında qadın kamikadze İstanbulun tarixi mərkəzində Sultanahmet meydanı yaxınlığındakı Turizm Polisi İdarəsinin növbətçi postuna yaxınlaşaraq pul kisəsini itirdiyini bildirib. Və daha sonra üzərindəki bombanı partladıb. Partlayış nəticəsində o özü ölüb. Hücumda ağır yaralanan polis məmurları Kənan Kumaş, Taner Şenel və bir qadın Haseki xəstəxanasına yerləşdirilib. Məmur Kumaşın tibbi müdaxilələrə baxmayaraq həyatını xilas etmək mümkün olmayıb. Qadının üzərində aşkar edilən ikinci bomba hüquq mühafizə orqanları tərəfindən zərərsizləşdirilib. Cəmilə Səfərova, Səs TV. Dünən axşam saatlarında Bakının sahil bağında naməlum şəxs bıçaqla bir nəfər öldürüb və digərinə isə xəsarət yetirib. Daxilişlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə yanvarın 6-sında Səbail rayonunda yerləşən sahil bağında naməlum şəxs Bakı şəhər sakinləri Həsən Həsənova və Orxan Məmmədzadəyə bıçaqla xəsarət yetirib. Həsən Həsənov hadisə yerində dünyasını dəyişib, Orxan Məmmədzadə isə xəstəxanaya yerləşdirilib. Faktla bağlı Səbail rayon polis idarəsi tərəfindən əməliyyat axtarış tədbirləri aparılır. Artıq qışın oğlan çağılmasına baxmayaraq hələ də yağıntının olmaması fermerləri indidən narahat edir. Bəs havanın bu cür davam etməsi kənd təsərrüfatı sahəsinə nə kimi ziyan vura bilər? Ətraflı əməkdaşımızın araşdırmasında. Yanvar ayı olmasına baxmayaraq hələ də yağıntının olmaması fermerləri indidən narahat edir. Ağstafalı fermerlərin sözlərinə görə ötən il suvarma suyu sardan qıtlıq yaranıb və nəticədə dənli bitkilərdə məhsuldarlıq az olub. Bu ildə qarın və yağışın olmaması yenə də məhsuldarlığın az olacağından xəbər verir. Bundan əlavə, zəmilərdəki gəmiricilər taxılın kökünü yeyərək məhv edir. Gəmiricilərin məhv olması üçün isə qar yağmalı və taxıl suvarılmalıdır. Gəmirici həşəratları məhv olmuyor, taxıldadır, ziyan vurur.
su, bu biz keçen ilde mesela böyle havalar quraq keçdi, taxılçılıqda məhsuldarlıq az oldu. Hatta sadəcə yanvar ayıdır biz taxılımızı sulayamamışıq. Yani şum suyu vurulmayıb, gələcəkdə bizim yine taxılda məhsuldarlıqda bizə ziyan vuracaq. Quraqlıqda çox problemlər, yani sizə görə məhsuldarlıq çox zəifdir. Havaların quraq keçməsi heyvandarlıq sahəsində də təsirsiz ötüşməyib. Çobanlar bildirir ki, əgər havalar bu cür davam etsə, heyvanlar da yemsardan körlük çəkəcəklər. Havaların elə bu quraq keçməsi elə bu yayın əlamətindəndir. Yayda quraqlıq olduğuna görə küs də bax belə quraqlıqda. Hələ gələnə quraqlıqda qar yağmır, bir şey eləmir. Maldarlığa da ziyandır. Bundan bitkiyə də ziyandır, taxıla maxıla da. Lazımı qaydada yəni öz iqlimə uyğun, öz dövrünə uyğun havanın keçməməsindən əlaqədar mən elə düşünürəm ki, bu ağaclar hal-hazırda qış yuxusuna getməli olduğu halda qış yuxusuna getməyib. Biz loru dildə desək, yəni ağaclar vaxtından tez ayılma müddəti əmələ gəlir. Bu da ağacların bir neçə vaxtdan sonra havalar soyusa əgər, bunların yaşaması üçün çox pis təsir eləyəcəkdir. Kənd təsərrüfatı üzrə mütəxəssis Tovuz Ərazi Kənd Təsərrüfatı İdarəsinin baş məsləhətçisi Bakıxan Bağırov bildirib ki, havalar quraq keçəcəyi təqdirdə kənd təsərrüfatına ciddi ziyan dəyəcək. Havaların isti keçməsi qışın yaxşı haldır. Ona görə ki, havalar isti keçəndə ağaclar vaxtından əvvəl tumurcuqlayır və bu da şaxtaların arxasına şaxtaların olması çox böyük kənd təsərrüfatına ziyan verir. Və gəmiricilərin, xüsusilə taxılçılıq sahəsində gəmiricilərin artmasına şərait yaradır. Cəmilə Səfərova, Kamran Əskibaralı, Rüfət Tağıyev, Səs TV, Ağstafa. Hörmətli tamaşaçılar, 24 saat xəbərlər buraxılışından bugünlük sizə çatdıracaqlarımız xəbərlər. Bunlar idi. Sağ olun, salamat qalın.